qısa tarixi danışdı. Gənclərin də məlumatı oldu. Gəlmişik İbrahimin ad gününə. İbrahim gün Cənab Ali Başkomandanın dediyin, verdiyi əmirləri qanı ilə, qanları ilə, canları ilə yerinə yetirdilər. Torpaqları işğaldan azad elədilər. Biz də gəlmişik ki, İbrahim qardaşımızı xatirəsin, yad eləyək. Allah ruhlarını şad eləsin, valideynlərinə də səbir diləyir. Allah rəhmət. Sağ ol, nədən kim sözü var?